Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dövlət Sərhəd Xidmətinin zabiti faciəli şəkildə vəfat edib. Bir az mətbuat azı istinadən xəbər verir ki, bugün DSX-nin sahil mühafizəsinin Cənub Regional Şöbəsinin əməkdaşı baş leytinant Əli Hüseyn Əlizadə Astaradan Lənkərana gələrkən rayonun Dəhnə kəndi ərazisində idarə etdiyi Mercedes markalı avtomobillə qəzaya düşüb. Qeyd edək ki, Əli Hüseyn Əlizadə ATV-nin tanınmış aparıcısı Vüsalə Əlizadənin qardaşıdır. Allah rəhmət eləsin.